Herkese salam, kanalıma xoş gəlmisiniz. Trendyoldan bir müddət öncə bağlamalarım gəlmişdi. Bir neçə şey sifariş vermişdim. İlk öncə sırğa sifariş vermişdim. Bu sırğanın görünüşünü çox bəyənmişdim. Həm də ki, çox ucuz qiymətə olduğu üçün götürmək qərarına gəldim. Daha əvvəl Trendyolda bu qiymətə aksesuarlar görməmişdim açığı. Üstündə də qolbaq hədiyyə qoyublar. Bu sırğaları canlı da çox bəyəndim. Qolbağı da canlı çox bəyəndim burada görərkən. Və qoluma taxdım, fikirləşdim ki, bir müddət qolumda qalsın, çıxartmaq istəmədim. Amma daha sonra çıxardarkən qolbaq sındı, çox həssas düzəldiblər, bilmirəm niyə. Daha sonra atamın ad günü üçün bacımla birlikdə Eklatın kişi parfümünü götürdük, 75 milli. Parfümü o qədər üst-üstə qablaşdırıblar ki, burada çıxardarkən necə əziyyət çəkdiyimi görürsünüz. Əslində bu yaxşı bir şeydir, bu cür məhsulların sağlam çatdırılması üçün. Mən qoxusunu çox bəyəndim. Məncə çox yaxşıdır, həm də qalıcıdır. Amma atam o qədər də bəyənmədi. Daha öncə Bargello'nun parfümünü almışdıq ona. Onu bəyənmişdi. Dedi ki, o daha yaxşıdır bundan. Bunu endirimdəykən almışdıq biz. Buradakı qiymət, yəni endirimli qiymət idi. Daha sonra qalxdı 100 manatdan daha yüksək oldu. Amma indi bilmirəm neçəyədir. Daha sonra mat parfümün iki parfümünü aldım özüm üçün. Kodları V109 və V112-dir. Üstündə də 2 dənə tester hədiyyə qoyulubdu. Bir kişi ətri testeridir, bir də qadın ətridir. Qadın ətrinin testerinin kodu səhv eləmirəmsə A118-dir. Bu parfümlərin tərkibini çox araşdıraraq aldım. Həm də yorumlara filan da baxdım. Çox bəyənilmiş parfümlər idi. V109-un tərkibində kokos, karamel, vanilya və çiçək ətirləri qarışıq şəkildə var. Bunlar mənim favori qoxularımdır. Ona görə də bəyənəcəyimi fikirləşmişdim ki, həqiqətən də çox bəyəndim. Tam mən istədiyim parfümdür. Şirin ətri var. Karamel, vanilya ətirlərini vuran kimi hiss eləmək olur. Həm də ki, qalıcılığı çox yaxşıdır. Bir neçə saatdan bir yəni təzələmək lazım olur parfümü. Amma yenə də qalıcılığını qiymətinə görə yaxşı olduğunu deyə bilərəm. Daha sonra V112 versiyasını götürdüm. Bunun tərkibində də sandal ağacı, vanilya, amber qoxuları üstünlük təşkil edir. Bunu da çox bəyəndim. Xüsusilə vanilya ətri çox hiss olunur. Mən V109, bacım isə V112-ni daha çox bəyəndi. Yenə bitdikcə alacağım parfümlərdir. Bu ara çox parfüm sifariş vermişəm başqa markalardan da. Çünki parfüm kolleksiya düzəltmək istəyirəm. Kanala abunə olub bəyənməyi unutmayın. Hələlik.